Hər vaxtınız xeyir olsun, əziz və dəyərli kanal izləyiciləri, tələbələr və müəllimlər. Bu günləri mən sizə feil bölməsi, təsriflənən feillər, yəni topludan olan testin izahını verəcəm. Təbii ki, hamısı deyil, birdən 120-yə qədər olan testlərdən müəyyən qədərini seçmişəm və həmin testlərin izahını sizə indi verirəm və ona əsasən siz növbəti testləri də rahatlıqla işləyə bilərsiniz. Yəni, hazırlığa getməyən, imkanı olmayan insanlar bu videolardan rahatlıqla yararlana bilər. İndi isə baxaq testlərimizə. Deməli, birinci testimiz icbar növdən istəyir. Gəlin, baxaq ki, icbar növün şəkilçisi nədir? Dır və t. İcbar növdə biz kimisə hərəkəti görməyə məcbur edirik. Sövq edirik ki, o bu hərəkəti görsün və ya da bu işi görsün. Burada növlər haqqında geniş danışmaq istəmirəm. Çünki kanalda feil birinci hissə və feil ikinci hissə bölməsində feilin təsriflənən formaları haqqında bütün çox rahat, detallı şəkildə danışmışam. Həmin videoya baxa bilərsiniz və videodan sonra artıq sizə qaranlıq qalan yerlər aydın olacaq. Deməli, söktürmək. İcbar növ elə bax budur. Sök sözün köküdür, söktür leksikdir, mag-mək, yəni qramatikdir. İcbar növ, yəni feilin qramatik məna növlərinin şəkilçiləri leksikdir, amma feilin sadə şəkillərinin şəkilçiləri isə qramatikdir. İndi gəlin B bəndinə baxaq, niyə olmaz? Bir dəqiqə, markerimizi götürək. Gəlin B bəndinə baxaq ki, niyə olmaz? Bunu niyə istifadə eləmək olmur? Bir dəqiqə, özür istəyirəm. Bir bəndə olmaz, çünki barışdırmaq. Biz barışdırmırıq. Yəni, kimisə məcbur eləmirik ki, barışsın. Və yaxud da ki, onlar özləri bir-biri ilə barışırlar. Ona görə də biz bunu icbar növ kimi götürə bilmərik. Bu, məlum növdə olan feildir. Yandırmaq. Mən özüm yandırıram. Və əgər mən kiməsə yandırmasını xahiş eləsəydim, onda olacaqdı yandırtmaq. Ona görə bu da getdi. Çaxnaşdırmaq. Bu da olmur, çünki burada da icbar növ kimi yoxdur. Söndürmək, mən özüm söndürürəm. Ona görə bu da doğru cavab variantı deyil. Ona görə də A bəndi, doğru cavab bəndi kimi biz onu götürürük. Sonra keçək digər testimizə. Sadə feillər cərgəsini müəyyən edin. Burada əsas nüanslardan biri oldu ki, bizdən sadə feillər istəyir. Mürəkkəb istəmir, düzəltmə istəmir, sadə feillər istəyir. Biz də bilirik ki, sadə feillər ya kökdən, ya da kök və qramatik şəkilçidən ibarət olur. Burada baxaq. Deməli, sözləri təhlil edək. Dincəlmək sözünün kökü dinc, dincəl, leksik, magmək, qramatik. Ona görə A bəndi getdi. Çünki sadə feillər ya kökdən, ya da kök və qramatik şəkilçidən ibarət olur. Diləmək, söyləmək, düşürmək, əymək. İndi baxaq bir-bir variantlara. Enmək sadədir, düşünmək, düşdən düşün yaranmayıb, düşünmək sadədir. Amma endirmək də sözün kökü deməli, en, endir, endirmək. Burada magmək, qramatik olsa belə, dırdır, leksik, şəkilçidir. Ona görə də biz bu variantı götürə bilmərik. Diləmək sözü dildən yaranır. Çünki biz nəyəsə diliriksə, bunu dilimiz vasitəsilə dilirik. Ona görə də C bəndi də getdi, B bəndi də getdi. Y bəndinə baxaq, darıxmaq, darıx sözün köküdür, magmək qramatikdir, darılmaq, dartınmaq, gəlin dart sözünə baxaq, dart, dartın, dartınmaq qramatik. Deməli, burada da leksik və qramatik şəkilçi olduğuna görə biz Y bəndini sadə feil kimi götürə bilməliyik. Ona görə də doğru cavab bəndi olacaq, D bəndi. Güman edirəm ki, aydındır, nəsə aydın olmasa soruşarsınız.
Aha, deməli bu növ testləri əslində çox rahatdır. Ona görə də qısa belə üzərində izah eləyəcəm. Fe'lin icbar növü. Bunlar bu tip testləri işləmək üçün ümumiyyətcə bizə nə lazımdır? Şəkilçilərimizi bilmək. Əgər biz şəkilçiləri bilsək, onda rahatlıqla icbar növü, məlum növü, bunların hamısını tapa bilərik. Deməli, icbar növdə əvvəldə də dediyim kimi dır və tır şəkilçiləri var. Arzu şəkli. Fe'lin altı sadə şəkli var. Arzu şəklində şəkilçisi A, ə şəkilçisidir. Qeyri-qəti gələcək zaman, qeyri-qəti gələcək zamanda hərəkət qeyri-qəti olur. Dəqiq bilmirik. Məsəl üçün deyirəm ki, mən sabah sizə gələrəm. Mən hələ dəqiq bilmirəm ki, sabah sizə gələcəm ya yox. Hərəkət sabaha aiddir, gələcəyə aiddir, amma fikrim dəqiq deyil. Çünki mən hələ özümdə konkretləşdirməmişəm ki, mən sabah gələcəmmi ya gəlməyəcəm. Keçək 25-ci testdə. 25-ci testdə də deyir, nəqli keçmiş zaman, ümumiyyətcə iki cür keçmiş zaman var. Nəqli və şuhudi. Şuhudi keçmiş zamanı şuhudi, di, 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 di. Oradan yadınızda saxlayın ki, şəkilçisi di, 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 di. Nəqli keçmiş zamanı şəkilçisi isə mış və ıbdı. Malı ammonium şəkilçi kimi aşağıdakılardan hansının yaranmasında iştirak edir? Ümumiyyətcə, feili sifətin şəkilçilərindən danışanda deyirik ki, malıdır, mışdır. Asıdır və acaq şəkilçiləridir. Bunlar ammonium şəkilçilərdir. Ki, onlar həm feili sifətin şəkilçisi ola bilirlər, həm də feilin sadə şəkillərinin şəkilçisi ola bilirlər. Məsələn, çəkməli pişik deyəndə artıq burada biz ümumiyyəcə hətta malı məli, həm də sifət düzəldən şəkilçilərə də aid eləyə bilərik ki, çəkdən çəkmə yaranır, çəkmədən çəkməli, yəni orada artıq çəkmə sözündən çəkməli sözü yaranıb, yəni sifətin yaranmasında iştirak edən şəkilçilərdəndir. Malın deməyək, mala özü parçalanır, amma yəni orada da görə bilərsiniz. Deməli, malı məli ammonium olur vacib şəkli ilə və feili şəkli ilə. Məsələn, mən sabah sizə gəlməliyəm. Burada feili sifət yoxdur, heç nəyi təyin eləmir, heç bir ismin qarşısında təyin edici funksiyada dayanmır. Mən sabah sizə gəlməliyəm. Artıq burada vacibliyi bildirir. Yox, əgər mən desəm ki, alınmalı kitab, artıq burada feili sifət olur. Çünki hansı kitabdan söhbət gedir? Alınmalı kitabdan söhbət gedir. Və yaxud da ki, deyək ki, baxılmalı film. Oxunmalı əsər. Bunlar isə artıq feili sifət olurlar. Amma feilin vacib şəkil olduqda isə onun daxilində məzmunu olur ki, məsəl üçün, mən sabah bu filmə baxmalıyam. Amma baxılmalı film deyəndə isə bu feili sifət olur. Eləcə də ası. Ası da biz bilirik ki, feilin lazım şəklinin şəkilçisidir və həmçinin feili sifətlə ammonimli təşkil edir. Hansı cümlədə məlum növdə olan fe'l işlənilir? Biz fe'lin qrammatik məna növlərindən danışanda deyirik ki, məlum növün şəkilçisi yoxdur. Ona görə də burada belə deyirik ki, əmr olundu ki, sənədlər yoxlanılsın. Burada artıq şəkilçi var, məlum növdə deyil, ona görə getdi. Tez bir zamanda çadırlar quruldu. Kim tərəfindən quruldu bilmirik və artıq məlum növ deyil. Zirzəmidə köhnə makinalar saxlandırdı. Bu da deyil. Mən sənin dilinə dəymirəm, cəllad. Gəl sən də bu ana dilimə dəymə. Deməli, burada da dəymirəm. Məlum növdə deymirəm, mən sən deymirəm. Bu budur. Mən sənin dilinə deymirəm, cəllad. Gəl sən də bu ana dilimə deymə. Çünki deymirəm, adidir və heç bir məna növünə aid olan şəkilçi burada işlənməyib. İndi gəlin, baxaq yebəndənə. Bir mən deyiləm ki, hüsnünə heyran. Şöhrətin yayılıb, hər yana ceyran yayılıb. Öz-özünə baş verir və bu artıq qayıdış növdə götürə bilərik. Ona görə də burada da şəkilçi var, götürə bilmərik. Feilin məlum növdə olan sözü, yəni variant olaraq biz D bəndini götürə bilərik doğru cavab bəndi olaraq. Nə aydın olmasa da suallarınızı verməkdən çəkinməyin. Gedər, qalmaz belə dünya. Gedər. Nə zaman gedər? Gələcək zaman məzmunu var. Gələcək də gedəcək, düzdürmü? Ər, bayaq da dediyim kimi, qeyri-qəti gələcək zamanın şəkilçisidir. Qalmaz. Qalar mı, yoxsa qalmaz mı? Bu da artıq özlüyündə nəyi bildirir? Qeyri-qəti gələcək zamanı bildirir, amma inkarda işlənir. Deməli, biri, hər ikisi qeyri-qəti gələcək zamandadır.
belə deyə bilərik ki, biri təsdiqdədir və biri inkardadır. Ona görə də doğru cavab bəndi olaraq biz D bəndini götürəcəyik. Feillərdən birini məçul, icbar və qarşılıq bilgəlik kimi növlərdə işlətmək mümkündür. Bu testin ardında bir dənə də test var. Onun cavabını deməyəcəm. 68-ci testdir. 68-ci testi də buna oxşar tapıb müəyyənləşdirə bilərsiniz. Mən sizə cavabı deyirəm və siz artıq baxın ki, həqiqətən də mi onu məçul, icbar və qarşılıqda işlətmək olurmu, olmurmu? Bu tip testləri tapmaq üçün yaxşı olar ki, siz özünüz onu yerinə qoyasınız. Yəni şərkəçiləri əlavə edin və cümlə daxilində işlədin. Görün həqiqətən demə o məçul, icbar, qarşılıq bilgəlik növdə ola bilirmi? Gəlin baxaq döymək sözdə. Döymək, mən döydüm, bu artıq məlum növdədir. Döyüldüm, kim tərəfindən döyüldüm, bilmirəm. Bu olur məçul növdə. İcbar növdə, döydürdüm, kimisə döydürürəm, icbar növdə. Qarşılıq bilgəlik növdə isə döyüşmək. Çünki biz nə edirik? Qarşı-qarşıya döyüşürük. Deməli, döymək yaza bilməyəcəm burada. Deməli, döyülmək bu oldu. Məçul. Döydürmək. Bu oldu. İcbar və döyüşmək. Döyüşmək bu da oldu artıq qarşılıq birgəlik növdə. Ki, tam qəşən səliqəli yaza bilmədim, amma artıq bundan idarə eləməyə çalışın. Keçək növbəti testimizə, deməli, doğru cavab bəndi oldu, D bəndi. Məsələn, bilmək sözünü gəlin götürə bildirmək və yaxud da bilişmək. Görsünüz ki, bilişmək yoxdur, düzgün sayılmaz. Hansı cümlədə məlum növdə olan fiil işlənmişdir? Bilirik ki, məlum növün xüsusi şəkilçisi yoxdur. Gecədən yağan yağış səhərə yaxın kəsildi. Qayıdış. Gizlədilmiş silahlar tapıldı. Kim tərəfindən bilmirik. Məçul. Otağın qapısı taybaday açıldı. Öz-özünə baş verir. Qayıdış. Küləyi əsdikcə güllərin xoş ətri hər tərəfə yayılırdı. Qayıdış. Qalır bir dənə doğru cavab A bəndi. Verilən tapşırıqların öhdəsindən gəlmişdi. Kim gəlmişdi? Biz gəlmişdi. Gəlmiş. D-D-D-D və K formasında qramatik şəkilçi kimi onu təhlil edə bilərik. A bəndi doğru cavab bəndidir. Yenə deyirəm, əgər siz heç fel bölməsindən məlumatınız yoxdursa, feldə hazırladığım dərsi izləməmsinizsə, bu bölməni öyrənmək sizə çox çətin olacaq. Ona görə də nə etməliyik? Mütləq dərsi izləyib, sonra testləri dinləməliyik. Mətindəki təsriflənən fellər hansı şəkildədir? Fizuli eşidib. Zaman varsa xəbər şəkildi. Mən dərsdə bunu demişəm. Zaman varsa xəbər şəkildi. Deməli, xəbər. Tutsaydı, əgər tutsaydı, şərt. Deməli, zaman və şərt zamanı, biz ümumiyyətcə, hər hansısa bir sözü zamanda görürüksə, indiki, keçmiş və yaxud ki, gələcək zamanda görürüksə, yadımızda saxlanmalıyıq ki, o mütləq olacaq xəbər şəklində. Əgər tutsa. Bu da şərt şəklidir, ona görə də biz şərt və xəbər olaraq götürə bilərik. Gedirəm, indiki zamandır, amma oradakı gülləri deyil, yalnız səni seyredəcəyəm, gələcək zamandır. Deməli, zaman varsa xəbər şəkli götürürük. Doğru cavab bəndi oldu, A bəndi. Deməli, zaman şəkilçisi varsa və sözün hansı şəkildə olduğunu soruşursa bizdən xəbər götürürük. Bəzən uşaqlar xəbər şəkli ilə məlum növü qarışdırırlar. Bunlar tamam ayrı-ayrı şeylərdir, ona görə də qarışdırmayaq. Keçək növbəti testimizə. Cümlələrdən birində xəbər feilin vacib şəkli ilə ifadə olunmuşdur. Nə etməliyik? Əvvəlcə vacib şəklinin şəkilçisini yadımıza salmalıyıq. Burada vacib yazılmışdı, düşmədi. Vacib şəklinin şəkilçisi nədir? Malı, məli. Aha, Leylanın donu büzməlidir. Baxın, burada büzməli. Nə
Nə olsun ki, malı məli var burada, amma axı burdakı şəkilçi malı məli deyil, büz, büzmə, büzməlidir, qrammatik. Almalı heyvalı bağlar. Burada da malın görüb sevinmirik, çünki alma sözün köküdür, lülülülü, leksikdir. Burada heç bir vacibikdən söhbət getmir. O, özünü qızdırmalı adamlar, qızdırım. Qız, qızdır, qızdırma, qızdırmalı. Burada da artıq sifətdir, vaciblik yoxdur. Ona görə bu da getdi. Onun niyyətindən xəbər tutmalı yam. Bax, artıq biz bilirik ki, ümumiyyəcə vacib şəkli, əmr şəkli, xəbər fərq etmir də fiilin şəkillərinin şəkilçiləri xəbərə fiilə qoşulur. Yəni, gedib ismə qoşula bilməz, sifətə qoşula bilməz. Ona görə də tut, tutmalı yam. Deməli, doğru cavab bəndimiz olacaq D bəndi. Çünki həqiqətən də burada vacibliyi var və işin vacibliyini bildirir ki, mən onun niyyətindən xəbər tutmalıyam. Y bəndində isə çəkməli bir şey bu artıq sifətdir, ona görə də getdi. Bayaq dedim, asla malı mənim amonimliyi var, bəs bunu nəzərdə tuturdum. Bu söhbətləri eşidəndə ürəyim sıxılır. Mənim ürəyimi kimsə sıxmır, düzdür. Qarşılıqlı şəkildə də sıxılmır. Nə bilim, kimsə tərəfindən də sıxılmır. Şəxsiz olaraq da baş vermir. Mənim ürəyim özü-özünə sıxılır. Əgər bir hərəkət özü-özlərini icra olunursa, onda biz onu qayıdış növ kimi götürə bilərik. Aha, bu ikisini bir izah edəcəm. Nümunədəki fellər hansı şəkildədir? Oxu, tar, oxu, tar. Səni kim unudar? Oxu, oxu. Mən bir nə deyirəm ona? Deyirəm, əmr edirəm, məsləhət verəm. Əmr şəklində biz nə deyirik? Deyirik, əmr şəklində cümlənin xəbəri sanki bir növ nəsihət veririk, əmr veririk. Bu məzmunda olur. Oxu, tar, oxu, tar. Səni kim unudar? Oxuyuruq biz. O da oxuyur və də kimin oxumasına asılı olmayaraq, mən sanki bir növ ona əmr edirəm. Ona görə də oxu, oxu sözləri əmr şəklindədir. Səni kim unudar? Qeyri-qəti gələcək zamandadır. Əgər zaman da varsa, onu biz xəbər şəklində götürürük. Doğru cavab bəndə olacaq, C bəndə. Gəlirik 93-cü testdə. Qoy əysin başını vüqarlı dağlar, matəmi başladı böyük bir elin. Əysin, mən nə edirəm ona? Başını əyməsini əmr edirəm, bir növ əmr edirəm. Bu əmr şəkli təkcə başqasına olmur. Özüm-özümə də əmr şəklində olan bir feildə işlədə bilərəm. Yəni, özüm-özümə də əmr edə bilərəm. Deyirəm ki, gedim dərslərimi oxuyum. Özüm-özümə əmr elədim. Nə olsun ki, mən özümə? Yenə də onu demək istəyirəm ki, fərq etmir. Bunu başqasına yox, özünüzə də edə bilərsiniz. Qoy əysin başını, əysin əmr şəklində matəmi başladı keçmiş zamandır, şurada keçmişdir, keçmiş zaman varsa, ümumiyyəcə zaman varsa deməli söhbət xəbər şəklindən gedir. Son iki testimiz qalıb, səhv eləmirəmsə, 3. Fərqləndirilmiş sözlərin qrammatik məna növünü müəyyənləşdirin. Günəş doğdu, yer şəfəqə büründü, bulud qaçıb üfüqlərdə süründü, ürəyimdə Heydər baba göründü. Baxın, kimisə məcbur edirəm icbar növ üçün? Yox. Məlum növdə deyirik ki, şəkilçi olmamalıdır. Amma burada şəkilçi var. Bürü, bürün, leksikdir. Sürü, sürün, leksikdir. Yəni, ona görə məlum ola bilməz. İcbar ona görə ola bilmir ki, mən heç kəsi məcbur eləmirəm. Məçul kiminsə tərəfindən olmur. Şəxsiz növ fellərdə bilirik ki, ümumiyyəcə şəxs təsəvvür edilmir. Və doğru cavab bəndi olaraq qalır G bəndi. Niyə? Çünki qayıdış növdə hərəkət öz-özünə baş verir. Həqiqətən də burada hərəkət öz-özünə baş verir. Yer şəfəqə bürünür, günəş görünür, Heydər baba görünür və s. Doğru cavab bəndi olacaq Y bəndi. Aha, son iki testimiz qaldı. Xəbərə keçmiş zamanda işlənmiş cümləni seçin. Keçmiş zamanın İki növ var. Dedik ki, nəqli keçmiş zaman və şudi keçmiş zamanda şəkilçi olur. D, di, du, dü. Nəqli keçmiş zamanda isə mış və ıv şəkilçiləri olur. Bir də ki, nəqli keçmiş zamanda mışı biz imiş hissəciyinə qarışıq salmayaq. Yəni, hər mış keçmiş zaman məzmunu deyil. İndi gəlin, baxaq necə. Tez-tez ora gedib gəlir imiş, gəlir. Deməli, bu əslində gəlir, indi gəlir. Ona görə də biz bunu nəqli keçmiş zamanda götürə bilmirik. Buradakı mış imiş hissəciyidir.
Onlar vətən uğrunda vuruşur, indiki zaman idilər. Bu idi hissəciyidir. Ona görə bu da getdi. O, Bakı Dövlət Universitetində oxuyur imiş. O, Bakı Dövlət Universitetində oxuyur imiş. Dadaş kişi çox maraqlı adammış, çox maraqlı adam imiş, oxuyur imiş, adam imiş. Və biz dedik ki, nəqli keçmiş zamanı mışla yanaşı ıb şəkilçisi də var. Anamın saçları çoxdan ağarıbdır. Buradakı ıb qramatik şəkilçidir bir dəqiqə. Ib burada həqiqətən də nəqli keçmiş zamanın şəkilçisidir. Növbəti və son testimizə keçək. İcbar növdə olan fiillər, dediyimiz kimi icbar növ kimisə hərəkəti eləməyi məcbur edirik. Ona görə də baxaq 119-cu testdə. Bu tipli testlər çoxdur, oradan baxacaqsınız. Gülüşdü hərəkət qarşı-qarşıya baş verir. B-də yandırdı. O gedib şığı yandırdı. Kimsə məcbur edir onu. Xeyr, heç kəs məcbur eləmir. Yandırmaq. Yenə də mən gedib şığı yandırdım. D-bəndi də getdi. Çatdırmaq. Mən gedib bu məlumatı kiməsə çatdırıram. Heç kəsi məcbur eləmirəm. Ona görə E-bəndi də getdi. Qalır bircə S-bəndi. Yazdırmaq. Həqiqətən də mən kiməsə nəyisə yazdırmağa məcbur eləm. Məsəl üçün, müəllim uşaqlara bu bir sözdən 5 dəfə yazdırmağı tapşırdı. Həqiqətən də kiməsə tapşırır, uşaqlara tapşırır. Hərəkəti icra edən uşaqlardır. Əmri verənsə müəllimdir. Məsəl üçün, sildirmək. Kimsə ona pəncərəni sildirməyi tapşırır. Burada da hərəkəti deyən başqa adam olsa da, icra edən başqa adamdır. Qazdırmaq yenə də eyni şəkildə mən kiməsə əmr edirəm və tapşırıq verirəm ki, yeri qazsın. Ona görə də doğru cavab bəndi olaraq biz S bəndini götürə bilərik ki, yandırmaq, qazdırmaq və sildirmək sözləri, yandırmaq demək, yazdırmaq, sildirmək və qazdırmaq sözləri həqiqətən də icbar növdə olan fellərimizdir. Dinlədiyiniz üçün təşəkkür edirəm və bu dediyim kimi birdən 120-yə qədər olan test, seçilmiş testlərin izahı idi ki, bölmə 206 testi və növbəti video dərsimizin feilin ikinci hissəsində testlərində bu bölməni bitirəcəyik, açıq suallara da baxacaq və artıq siz bölməni rahatlıqla işləyə biləcəksiniz. Bölməni dediyim kimi işləməyiniz üçün, yəni testi işləyib dərs oxumaq lazım deyil, əvvəlcə dərs oxumaq lazımdır kitabdan və yaxud da ki, video materiallara baxmaq lazımdır, ondan sonra isə testi işləmək lazımdır. Dinlədiyiniz üçün təşəkkür edirəm. Növbəti video dərsdə görüşmək ümidi ilə və kanala abunə olmağınızı, bizə dəstək olmağınızı sizdən çox xahiş edirəm. Bundan başqa, əgər nəzər nöqsanlarınız, təklifiniz, sualınız varsa, aşağıda yorumlarda qeyd edin. Hər birini oxuyacağım. Mənlə əlaqə saxlamaq üçün də əlaqə nömrəsi qeyd olunacaq. Oradan əlaqə saxlaya bilərsiniz. Təşəkkür edirəm.